Yorulmadınız öz rayonunuzun adını batırmaqdan. Öz adını yazır, yanında da rayonun adını yazır. Niyə? Səbəb nədir? Sənin o əxlaqsız, ədəbsiz, tərbiyəsiz geyimlərini ki geyinirsən, cəmiyyətdə fəsad törədirsən, günahı təbliğ edirsən, hələ əlavə olaraq rayonun adını da qeyd edirsən. Niyə qeyd edirsən? Söhbət bilirsiniz hansı rayonlardan gedir. Və bu bizim öz başımıza da gələr, qohumun başına da gələr, qonşunun başına da gələr, öz kəndimizin başına da gələr. Tab bunun qarşısını almayana qədər. Bəzi rayonlarda bundan 10 dənə var, 15 dənə var, bəzilərində 1-2 dənə var. Bu hadisə nə qədər davam eləyər? Öz əxlaqsız əməllərinizi rayonun adına yazmayın, Azərbaycanın adına yazmayın. Öz küçə tərbiyənizi, söyüşlərinizi, əxlaqsız küçə qadınları və bəzi blogerlər bu işləri görürlər. Nə qələt edirsiniz, öz adınıza eləyin. Öz şəxsiyyətinizdən adınıza ki, şəxsiyyətiniz də yoxdur. Bir nəfər əgər o rayondandırsa, ona deyirlər, sən danışma, lağ elirlər, məsxərə elirlər. Get filan kəs ki, sənin rayonunu təbliğ edir, onun qarşısını al. Sizin rayonunun adını batırıb. Əgər biz toplaşıb bunların qarşısını almasaq, birinci növbədə budur ki, bunlar yığışmalıdır. Bunlar bağlanmalıdır və ən azı da rayonun adı götürülməlidir. Hadisə nə qədər davam eləyəcək? Rayonun adını bir alim, professor, böyük bir şəxsiyyət, şair təbliğ etməlidir, tanıtdırmalıdır. Belə deyək də, yaşatmalıdır. Amma dövr elə bir zamanaya gəlib çatıb ki, bunlar rayonun adını ucaldmır, heç alçaldır, təhqir edir. Bu niyə görə belə oldu? Ona görə ki, biz Azərbaycana görə, İslama görə, dinə görə bunların qarşısını almadıq, ona görə də indi rayonların adını belə batırırlar. Yəni, ümumi bir məsələdə toplaşmadıq, indi xüsusi bir məsələdə toplaşa bilmərik. Bundan əlavə də, bunlar məqsədli şəkildə bunu edirlər. Əgər mən istəyirəm ki, bu Azərbaycanın adını batırmasın, Azərbaycan xanımlarının adını batırmasın, bunun qarşısını almalıyam. Hələ xanımlar gedir, onları takip edir, bəyənir, onlara nə yazır. Öz WhatsApp statuslarında onları yerləşdirirlər. Mənə nə, sənə nə, sənin nəyvə lazım, mənim nəyimə lazım, bizi bugünə gətirib çıxardıb. Ona görə ki, sənin kəndində, rayonunda narkotik var idi, bigana qaldın. Sonra sənin qohumun, qonşun, övladın da ona mübtəla oldu. Niyə? Çünki dedin mənə nə, sənə nə, sənin nəyvə lazım, mənim nəyimə lazım. Bu məntiqlə bu cəmiyyət bugünə qaldı. Ona görə də bu günləri bizim İslamın da, dinin də, Azərbaycan kimliyinin də, Azərbaycan kişilərin, qadınların da adını batırırlar.